Axşamınız xeyir, hörmətli tamaşaçılar, xoş gördük sizləri. Bugünkü verilişimizi də sizin tapşırığınız əsasında təşkil etmişəm. Məsələnlə ibarətdir ki, dünya azərbaycanlılarının çox sayılı müraciətləri var. Bu müraciətlər həm telefon danışıqda, həm onlayn danışıqlarda, həm göndərilən materiallarda mən çalışmışam onları sistemləşdirim və dünya azərbaycanlılarının Azərbaycan üçün gördüyü işləri gündəmə gətirim. Eyni zamanda sizin mesajları Azərbaycan əhalisinə çatdırım. Sizlər Azərbaycanın dünyaya səpələnmiş qızıl fondunun nümayəndələrisiniz. Azərbaycanın görkəmli elm xadimləri, din xadimləri, insanları dünyaya səpələnmiş şəkildədir. Bunların əksəriyyəti Birinci Qarabağ müharibəsindən sonra Azərbaycandan gedənlərdir. Və indi bu ölkələrində olanları da kifayət qədər araşdırdıq və məlum oldu ki, Orta Asiya köçənlərinin əksəriyyəti sürgün olunan represiya olunmuş ailələrin nümayəndələridir. Avropa isə daha çox sonradan gedənlərdir. Əvvəla sizin təkliflərinizi ümumiləşdirib, mən Azərbaycan dövlətinin diqqətinə çatdırmaq istəyirəm. Dünya azərbaycanlıları 2-ci Qarabağ müharibəsindən sonra Cənab Prezidentin gördüyü işləri çox yüksək qiymətləndirirlər və onlar bir neçə təklif elədilər ki, mən o təklifləri səsləndirirəm. Amma bu təkliflər yaxşı olar ki, sözdə yox, yəni rəsmi müraciətlərlə göndərəsiniz. Çünki Azərbaycan qanunvericiliyində Cənab Prezidentin öz-özünü təltif eləməsi deyilən bir metodikası yoxdur. Belə bir qanunvericiliyi yoxdur. Yəni, çünki sizlər təklif edir ki, qazandığı qələbiyə görə Cənab Prezidentə milli qəhrəman verilsin, Azərbaycanın milli qəhrəmanı, bəzi təkliflərdə ordu generalı verilsin. Yəni, bu məsələlər bir mənalı şəkildə yaxşı olar ki, siz Milli Məclisin sədri hörmətli sahibə xanıma müraciət eləyəsiniz. Digər bir məsələ, sülh yaratdığına görə bölgədə Azərbaycan prezidentinin Nobel mükafatına təqdim olunması ilə bağlı fikirlərinizdir. Azərbaycan ziyalıları sizin yanınızdadır. Bunun üçün hər cür əsas da var və bunu daha çox dünyada olan azərbaycanlılar daha rahat eləyə bilərlər. Yaxşı olar ki, siz müraciət eləyəsiniz. Amma digər təkliflərlə bağlı təbii ki, qanunvericilik orqanına müraciət olunmalıdır və orada bu məsələlər müzakirə olunmalıdır və eyni zamanda siz bildirirsiniz ki, İlham Əliyev təkcə 10 milyonluq Azərbaycanın prezidenti deyil, dünyaya olan 50 milyonluq Azərbaycanların prezidentidir. Düzdür, bir narazılığım da var ki, bəzi məmurlar bir növ çıxışlarında bəlkə də diqqət eləmirlər, amma diqqət eləsələr yaxşı olar. Onlar deyirlər ki, bizim prezident. Yəni, ancaq dövlət məmurlarının prezidenti çıxır onda. Təbii ki, bu yanaşma düzgün deyil. Bəlkə də bilməyərəkdən bunu gündəməyə. Amma hər halda o adamlar öz çıxışlarında bu məsələyə fikir versələr yaxşı olar. Digər bir məsələ dünya azərbaycanlılarının yəni, gördüyü işlərlə bağlıdır. Bundan ötəri Diaspora Komitəsindən də gözləmək ehtiyac görmürəm mən. Yəni, bunu heç kəs də onlardan hansısa bir tapşırıq alıb eləmir. Mən 3 ölkənin araşdırmışam MDB məkanında. Yəni, burada olan azərbaycanlılar hamısı tanınmış nəsillərin nümayəndələridir, represiya olunmuş adamlardır. Bunlar Azərbaycan üçün vaxtilə ermənilərin əli ilə elədikləri işlərə görə sürgün olunublar və onlar əsasən Qazaxıstan, Özbəkistan və Qırğızıstanda yerləşiblər. Burada onların gördüyü işləri mən gündəmə gətirmək istəyirəm. Məsələn, Qazaxıstanda Azərbaycanlı Assosiasiyasının rəhbəri bir mənalı şəkildə Qazaxıstan prezidentinə həddən artıq yaxın münasibətləri var. Azərbaycan üçün əlindən gələn hər şeyi eləyir. Adam bir mənalı şəkildə Azərbaycanın fanatıdır və eyni zamanda Özbəkistanda da həmin məsələdir. Əslən, Qərbi Azərbaycan olan Mobil Məmmədov orada kifayət qədər böyük işlər. Amma çox təəssüf ki, bəziləri onun
Yəni gördüyü işləri bir növ ləkə salmaq üçün, ona kölgə salmaq üçün tamam ayrı bir müstəvidə bu məsələni gündəmə gətirir. Amma əslində biz araşdırma apardıq. Diaspora Komitəsi ilə Mobil Məmmədovun arasında hər hansı bir problem yoxdur. Amma bəzi adamlar öz komersiya maraqları üçün Mobil Məmmədovdan istifadə eləmək istəyirlər. O buna imkan vermədiyini, çünki peşəkar hüquqşünasdır. Bu məsələlər gündəmə gəlir. Digər bizim bir diaspora, Qırğızıstandakı diasporadır. Nüsrət Məmmədov orada kifayət qədər tanınmış, hörmətli bir adamdır. Yəni, əslən o Şəki rayonundandır. Amma uzun müddət orada oxuyub, təhsil alıb, universitetlər qutarıb, orada yaşayır və Azərbaycanı çox yüksək səviyyədə təmsil edir. Yəni, bugünə qədər Nüsrət Məmmədov həmi ulu öndəri ilə bağlı, həmi cənab prezidentlə bağlı çox sayılı kitablar çap elətdirib, o cümlədən Mircəlal Paşayevin əsərlərin tərcümə eləyiblər. Azərbaycan yazıçılarının, şairlərinin, siyasətçilərinin, elm adamlarının kitabları fondun hesabına çap olunub və yayılır. İri gəlmişkən bəzi təbriklər də mənə zəng edib təbrik edirlər. Əslində, düzü mənə xəbərim yox idi. Yəni, bizim cənab prezidentin 20 illik, son 20 ildə göstərdiyi fəaliyyət haqqında bir elmi araşdırmalar aparmışıq. Orada sırf statistik məlumatlar əsasında hazırlanmış bir əsərdir. Yəni, bu, Azərbaycanın milli təhlükəsinin təmin olunması sayəsində İlham Əliyevin bir ölkə prezidenti kimi, bir ali baş komandan kimi həyata keçirdiyi siyasət təhlil olunub. Yəni, bu, milli təhlükəsizliyin təmin olunması üçün gördüyü işlər ətraflı şərh olunub. Kadr siyasəti, gömrük siyasəti və ümumiyyətlə ölkənin milli təhlükəsizliyinin lazım olan bütün hər şeyləri haqqındadır və təbii ki, bu Nazirlər Kabineti yanında dövlət mükafatı komissiyasına təqdim olunub. İnşallah gələcək göstərər. Məsləhət bilər, layiq bilərlər, olsa da sağ olsunlar, olmasa da sağ olsunlar. Qaldı Avropa ilə bağlı. Burada Avropada, yəni Xabarovskdan Brüsselə qədər çox sayılı müraciətlər var. Yəni, bunları mən ümumiləşdirdim, ümumi şəkildə dedim. Amma burada Azərbaycana qarşı çox güclü təxribat aparılır, xüsusilə Avropada. Yəni, bunu mən demək məcburiyyətindəyəm. Bizim cənub qonşularımızdan, yəni başqa cür istəmirəm mən gündəmə gətirim. Deməli, bunlar müxtəlif azərbaycanlıların adından orada təxribatlarla məşğuldurlar. Məsələn, Belarusiyadan arvadı erməni olan biri Avropanın bir ölkəsinə gəlib, orada təxribatla məşğuldur. Ya Ukraynadan gəlir, amma bunların Azərbaycan diasporasına əlaqəsi olmadığını nə təsdiq eləyə bilirəm, nə təkzib eləyə bilirəm, amma mən inanmıram ki, özünə hörmət eləyən bir azərbaycanlı və yaxud da bir gənc azərbaycanlı belə gedə şərəfsiz işlərlə məşğul olar. Deməli, orada kimlərsi Azərbaycanı təbliğ eləyir, cənab prezidentin siyasətini dəstəkləyir. Bunlar müxtəlif tədbirlərdə fərqi yoxdur. Harda olur olsun, həmin adamları ya ümumi adı söhbətdə ola bilər, kimsə bir qədər özünü boş buraxıb nəsə deyə bilər. Bu təbiidir. Amma onun əsas dedikləri qalır qırağda. Əgər o adam açıq şəkildə Azərbaycanı müdafiə edirsə, prezidenti müdafiə edirsə, bu məsələlərdə Azərbaycanın çılıq mövqeyi tutursa, həmin adamı Almaniyada, bu bir mənalıdır, Fransada, Belçikada çox təəssüf ki, oranın hüquq mühafizə orqanlarına təqdim edirlər, həmin adamı şərləyirlər. Yəni, bu adamlar kriminal aləmə məhsul olan adamları çalışırlar, diaspora sədri gətirsinlər və burada da dövlət Diaspora Komitəsinin adından istifadə edirəm. Mən yenə deyirəm, belə bir şeyin olacağına inanmıram mən, çünki olan bir şey deyil. Amma hər halda Azərbaycanlıların narazılığı var. Ən çox da ondan ibarətdir ki, bunlar yaz yerlərində, toy və bir yerə gələ bilmirlər. Yəni, daha doğrusu ona elə bir qorxu sindromu yaradılıb və araşdırmalarda məlum olur ki, bunlar müxtəlif vaxtlarda
Avropaya köçən ən çox da Almaniyadadır bunlar. Azərbaycanlılardır. O qaçqınların içərisində belə bir şey yoxdur. Bunlar əsasən Azərbaycandan ora mən üzr istəyirəm tamaşaçılardan ya cinsi azlığın nümayəndəsi kimi təqdim olun, özü evlərini təqdim ediblər və yaxud da erməni kimi təqdim ediblər ki, bunların erməniliyi var. Amma törətdiyi əməllər həqiqətən erməni olduğuna dəlalət eləyir. Qanları nə qədər təmiz olsa da belə əməlləri erməni əməlləridir. Çünki fitnəkarlıq bunlardan irəli gələn bir şeydir. Yəni, mən inanıram ki, bu məsələlər Azərbaycan dövlətinin maraqları dairəsindədir və Azərbaycan dövləti hər halda bununla maraqlanacaq. Yaxşı olar ki, bu məsələləri bir də diqqətdən keçirilsin və Azərbaycan əleyhinə olan həmin adamlar görsünlər ki, Azərbaycanın mövqeyi nədir. Yəni, baxın, cənab prezident Berlinə inəndə cəmi 8 adam idi. Amma bunlar ağıllarına gələni danışdılar, güclə də məcburilə danışmağa. Yəni, adam 3 kəlmə danışır, 3-ü də yalandır. Yəni, cəhənnəmə 3-dən biri həqiqətə yaxın ola. Amma bəs sonraki gün nə oldu? Azərbaycan diasporası orada özün göstərdi. Bunların bu şərəfsiz addımlarına öz əməlləri ilə cavab verdilər. Artıq 8 yox, 80 yox, 800 uşaq adam var idi orada. Və bunların da əksəriyyəti orada yaşayanlar, yəni elə belə buradan yalandan özünü, yəni o dediyim qismində təqdim eləyənlərdir, amma çox ayıb olsun, çox ayıbdır. Yəni Azərbaycan xalqı, Azərbaycan dövlətinin yanındadır, Azərbaycan diasporası, Azərbaycan prezidenti ilə fəxr eləyir və əvvəldə dediyim kimi də onlar Azərbaycan prezidentini çox yüksək səviyyədə təbliğ eləyirlər. Avropada bu göz qabağındadır. Amma indi sap özümüzdən olan baltalar da, bu da təbiidir. Yəni, bunlar əslində rəqabət də deyil, alternativ də deyil, destruktiv qüvvələrdir. Bunların burada da qızışdıranlar, ortaya salanlar var. Yəni, Azərbaycanın uğruna kör olurlar. Yəni, hər hansı bir proses baş verəndə Azərbaycanın əleyhinə sevinirlər. Necə ki, o günləri Amerika, Azərbaycandan olan ən qiymətli generallarımızı belə adını hallandırdılar və bunu da gündəmə gətirən bir Alexis Raufoğlu deyilən, mən bilmirəm bu adam kimdir, amma görünən odur ki, o informasiyaları buradan ötürüblər, yəni buradan da bəyan eləyirəm, hətta sevmədiyim adamlar olsa da belə, artıq Azərbaycan xalqı olaraq, dünya Azərbaycanlıları da bu fikirdə də əksəriyyəti, biz onların yanında olacaq və bunlara elan edirik. Xodr meydan, buyurun, görək sizin attığınız addımlar Azərbaycanın xeyrinə olacaq, yoxsa bizim verdiyimiz cavablar. Ona görə sizə elan edirik. Özünüzü gözləyin Azərbaycan ziyalılarından. Başqa bir məsələ Azərbaycanda yəni efirlərdəki olan biabırçılıqla bağlıdır. Biz buna bir neçə dəfə toxunmuşuq, yenidən qayıtmaq məcburiyyətindəyəm. Yəni, bunları prezident aparatdan çağırdılar, bunlara deyildilər ki, bu cür düşüklükləri yığışdırın. Çox təəssüf ki, həmin kanalın rəhbərliyi onlara verilən canlı efir vaxtını azaltdılar. Hətta birindən götürdülər, obrisinə verdilər, yəni ailə padaratına keçiblər. Sözüm onda deyil, amma bunların çox ağır nəticələri yavaş-yavaş özün göstərir, göz qabağındadır. Yəni, əynini geyinib efirə çıxanlar, yəni efirdən qulu məhərrəmli demişkən üfunət bunlar gündəmə gətirirlər. Hanı bəs bizim mətbuat şurası? Bunlar nə ilə məşğuldur? Niyə bu məsələlərə baxmırlar? Nə olsun ki, onlar puldan ötəri hər cürə addımı atırlar. Amma bu yol verilməz bir məsələdir. Mən xahiş edirəm, bunu bir də diqqətə almaq lazımdır. Yəni, bu adamların abrı həyası yoxdur. Bunlar elə bil ki, ermənilərlə döyüşdən qalib çıxmış Azərbaycan ordusu timsalında özlərini təqdim eləyirlər ki, yəni, bax, biz hələ varıq. Amma siz bəli, efirdə varsınız, amma millətin arasında yoxsunuz. Millət sizi qəbul eləmir. Yəni, özünün əxlaqı olmayan, ailə ölçülərini bilməyən, ölkədə hər cür tərbiyəsizi, əxlaqsı yayan adamlar
öz millətinin adamı ola bilməz. Yəni, məşhur yazıcı var, olsun, çox ağlı bir fikri var. Deyirsən, həqiqətidir, həqiqətin yanında ol. Ən azı səni başa düşməsələr də öz vicdanın qarşısında sən sakit olacaqsan. Çünki bunu demirsən. Yəni, bizim ziyalıların da mövqeyi budur ki, bu yol verilməzdir. Digər bir məsələ təhsillə bağlı. Yenidən bu məsələyə qayıtmaq istəyirəm. Xüsusilə orta məktəblərdə vəziyyət çox gərgindir, həddən artıq gərgindir. Həqiqətən, repetitorluq orta məktəblərə bir bəla olub və bu repetitorlar özlərini pul qazandırmaqdan ötəri həm uşaqların əsəblərlə oynayırlar, həm onları gərginləşdirirlər. Təhsildən xəbəri olmayan adamlar bu məsələlərə baxırlar və nəzərə alsaq ki, Azərbaycan orta məktəblərində xanımlar üstünlüyü təşkil edir. Mən xanımların əleyhinə deyiləm, amma bütün hallarda xanımların yetişdirdiyi nəsil göz qabağında, yəni indi yetişir. O heç də özləri üçün onu necə deyərlər, örnək götürməsinlər ki, o 2-ci Qarabağ savaşında vuruşan Azərbaycan oğulları. Xeyr, onlar sizin, heç biri sizin yetişdirməniz deyil. Onlar Azərbaycan xalqının, Azərbaycan dövlətinin apardığı siyasətin yetişdirməsidir. Onların Azərbaycan torpağına, Azərbaycan prezidentinə olan inamından doğur bu məsələlər. Və ondan ötəri Azərbaycan prezidenti 12 il sırf peşəkar NATO standartlarına uyğun olan bir ordu yetişdirməklə məşğul oldu. Amma indi orta məktəblərdə vəziyyət çox pisdir. Ali məktəblərdə onlardan da pisdir. Yəni, ali məktəbdə dərs deyən, yəni ən azı bir 2-3 universitetdə işləmişəm, indi işləyirəm, o yüksək balla girənlərlə, helə-belə girənlər arasında yerlə göy qədər fərq var. Yəni, bunların göstəriciləri 25-30% arasındadır. Yəni, necə olur? Bu necə Bologna sistemidir ki, biz onlara yəni, 50 plus 1 toplayanda onlar kəsilməmiş hesab olur. Yəni, 350 baldan aşağıya 150 bala salıb, bunlara bir kağız verib çöllərə tökməyin nə mənası var ki? Bunları yetişdirmək mümkün olmur. Bütün universitetləri damlayırlar, qınayırlar. Uşağın savadı yoxdur, bazı təhsil yoxdur. Orta məktəbdən piyada gəlib. Və bu adam heç nə oxumaq istəmir, heç nə öyrənmək istəmir. Başqa bir məsələ, yəni kollejlər var ki, açıq alver var burada. Bunu nəyə gizlədirlər, mən bilmirəm. Yəni, bu kollejlər son bir ildə yüksək ballar yazırlar. Tələbələr açıq şəkildə deyirlər ki, 1200-1500 manat veririk. Və konkret nümunə var, ən çox bu problem Kooperasiya Universiteti və onun kolleci ilə bağlı olan tələbələrdən gündəmə gəlir. Yəni, elm və təhsil naziri nəyə baxır? Onsuz da elmi də məhv eləyirsiniz, təhsili də məhv eləyirsiniz və cənab prezidentin yürüdüyü siyasətə də kölgə salırsınız. Mən bilmirəm, nə eləmək istəyirsiniz, amma hər halda bu business administration deyil. Yəni, hamımızın təhsili odur. Təhsil tamam ayrı bir təhsil, spesifik bir sahədir. Burada peşəkarlar tələb olunur, peşəkar pedagoglar istənilir. Çünki təhsili olmayan xalqın gələcəyi yoxdur. Bunu bizim ulu öndər deyib. Yəni, təhsil millətin gələcəyidir. Siz millətin gələcəyi ilə oynamaq səlahiyyətini, yəni, kim o səlahiyyəti verib ki, siz o səlahiyyətlərdən istifadə edib millətin gələcəyi ilə oynayırsınız? O bizim balalarımızdır. Orta məktəblər pis gündə, yəni açıq alver gedir. Heç kəs də qorxub eləmir. Yəni açıq şəkildə bunu həyata keçirirlər. Ali məktəblər hansında ki imtahanlar testlə götürülür, orada vəziyyət yaxşıdır. Hansında ki hələli test yox, hələ də Nikolay üsulundan istifadə edirlər və hər semestr üçün 6 imtahan isə 700-750 manat pul yığılır. Yəni, bunu görmürlər. Gərək kimsə deyə, iş ondadır ki, bunu deyirlər. O eyni şeyi mən o dünya Azərbaycanlarına deyim ki, sözü heç ara tikmirlər. Əgər bir adam haqqında sizin konkret əlinizdə məlumat varsa, dəqiq məlumat varsa, siz
müvafiq orqanların müraciətini yaxşı onlar eşitməyəndən sonra biz onu səsləndirməyə hazırıq. Eyni ilə də Azərbaycan daxilində əməlli başlı tribalizm, yəni cənab prezidentin yürütdüyü siyasətin əleyhinə gedirlər bunlar. Yəni bu dərəcədə bunlar harınlayıblar. Axı cənab prezident, yəni biz ona görə cənab prezidentə müraciət edirik ki, siz özünüz buyurdunuz ki, ictimai nəzarət gücləndirilsin və sizlərə müraciət olunsun. Və buradan da mən sizə müraciət edirəm ki, cənab prezident, sizə məlumatlar ya çatdırılmır və ya da düzgün çatdırılmır. Kimlərinsə burada marağı var. Bu şəkildə olmaz. Yəni, bu bu dövlətin qazandığı uğurlar bu cür yanaşmaya layiqdir. Nə də həmin adamlar özlərinin həyata keçirdikləri çirkin əməlləri örtbasdır eləmək üçün bu addımları atırlar. Yəni, ziyalıların da müəyyən mənada qorxmasının da səbəbi budur. Mən buna bir dəfə toxunmuşam, yenidən qayıtmaq istəmirəm. Əgər söz deyilirsə, ziyalı mövqeyini ortaya qoyursa və onun o dediyi sözü tamam ayrı cür aparıb çatdırırlarsa və yaxud da ziyalılara deyirlər ki, biz bildiyimizi eləyəcəyik, bizim arxamızda yüksək vəzifələr durur və onlar da özlərin yayxanırlar kreslolarına və elan edirlər, bizim prezident deyirlər. O prezident sizin deyil, bütün Azərbaycanın prezidentidir və o özü buyurub ki, biz xalqın xidmətçisiyik. Siz bu xalqın ağası deyilsiniz. 5-6 adam düşmüşsə ortaya, hamımızda məlumdur kimlərdir. Hətta çox təəssüf ki, yəni məhkəmə sistemimizdə çox ciddi problemlər var. Həmin adamlar yəni sübut edirlərsə, əgər sənə sübut edirlər ki, sən 5 il parlamentdə ola-ola, sənə məhkəmə sübut edir ki, sən parlamentdə oturmamısan, nəyi biz sübut eləməyə çalışacağıq? Yəni bir növ bunlar bu xalq üçün, bu dövlət üçün, bu millət üçün çalışanları oyundan kənar vəziyyətə çıxardırlar. Orada onları əsəbləşdirirlər, gərginləşdirirlər və oyundan kənarda da saxlayırlar. Açıq da deyirlər ki, get kimə isən şikayət elə. Yəni, bu həmi ölkə daxilində müəyyən mənada narazılıq yaradır. Yəni, bir şeyi anlayın. Məşhur Lao fəlsəfəsi var, Lao Tzu fəlsəfəsi. Yəni, Çin indiyə qədər ən böyük imperiyalardan biridir, ayaqda ona görə qalır. Çünki bu Lao fəlsəfəsinin əsası odur ki, ölkə, dövlət, ərazi işğalda oluna bilər, dövlət əhalisinin sosial vəziyyətində müəyyən gərginlik də yarana bilər, amma əhalinin dövlətə olan inamı itməməlidir. Ən təhlükəlisi budur. Azərbaycan bunu sübut elədi, İlham Əliyev bunu sübut elədi, bütün dünyaya sübut elədi. İndi nə istəyirsiniz? Bəli, ərazimi işğal altında qaldı, amma biz bərpa elədik. 200 ildən artıq bir böyük bir mafiyanı İlham Əliyev dağıtdı. Bugünə qədər də özlərinə gələ bilmirlər. Artıq Cənubi Qafqaz çərçivəsindən də çıxdı. Baxın, cənab prezidentin səfərləri, həyata keçirdiyi tədbirlər, həyata keçirdiyi digər layihələr istəyir, enerji sahəsini isə yaşın enerjisi, COP29 olsun, digər məsələlər olsun. Azərbaycan dünyanın lider dövlətinə çevrilməyə başlayıb. Öz sözü, öz imzası olan bir dövlətdir. Sizlərsə onun kölgəsində miskin şəkildə olan insanlarsınız. Amma çox təəssüf ki, həyasızlığınızla, yenə də mən üzr istəyirəm bu sözə görə, öz bildiyinizi eləməyə çalışırsınız. Dövlətə olan inama kölgə salması, bu da 5-ci kolonun tapşırığıdır. Bizim üzlənirək şimal, cənub, qərb qonşularımızın həyata keçirmək isə də siyasətdir. Allah üzünüzü heç ağ eləməsin. O sahədə çox böyük uğurlar qazanırsınız. Yaxşı olar ki, Azərbaycan dövlətinə xidmət eləyin və o yenə də deyirəm, prezident sizin deyil, bütün Azərbaycanın prezidentidir, hər bir vətəndaşının prezidentidir. Çünki hamımız səs veririk. Kimsə kimsənin haqqını yeyə bilməz, haqqına da girə bilməz. Yəni, bu mənada da mən bir qədər ola bilər ki, bəzi məsələlərdə emosional danışdım, amma mənə edilən müraciətlər bunu məcbur eləyir. Yəni, bilərəkdən kimlərsə Azərbaycan diasporasını hörmətdən salmaq istəyir, bilərəkdən həmin diaspora rəhbərliyə erməni kökənlər gətirilir, bilərəkdən
Azərbaycan diasporasının güclü olmasını istəməyən qüvvələr var. Şimallı, cənublu Azərbaycanın, azərbaycanlıların bir yerdə olmasını istəməyən qüvvələr var və onların da burada əlaltıları var. Həmin əlaltılar da adamların göndərirlər. Diaspora komitəsinin adından da ola bilər, bəlkə də diaspora komitəsində kimisə də əl ala bilərlər. Çünki cavan uşaqlar çox təcrübəsiz ola bilər. Amma bütün hallarda Azərbaycan bu cür xəyanətlərdən uğurla çıxıb və inanıram ki, Azərbaycan növbəti dəfədə bu xəyanətləri yoluna qoyacaq. Azərbaycan xalqı bunu göstərdi. İkinci Qarabağ müharibəsindən sonra hal-hazırda Qazaxın kəndlərindən bağlı gedən proseslər də bunu göstərir. Artıq Ermənistanın yüksək səviyyədə bütün rəhbəri Azərbaycanla iki tərəfli münasibətlərin qurulmasının tərəfdarıdır. Və ən böyük bizim diaspora Rusiya Federasiyasındadır. Burada yəni 3 milyona qədər, yəni qeyri-rəsmi olsa da Azərbaycanı var. Bütün Ermənistan əhalisindən çoxdur. Yenə də deyirəm mən. Bəli, biz bizdə mənəmli iddiası çox yüksək olur. Bu diasporada da çox təəssüf ki, bu özünü göstərir. Buna diaspora komitəsi günahkar deyil ki, mən sizə 3 ölkənin nümunəsini göstərdim. Ya onlar göstərirlər, bacarırlar bunu. Necə olur ki, Qazaxıstan, Özbəkistan, Qırğızıstan diasporası hər şey uğurla həyata keçirir. Azərbaycan üçün bütün addımları atır. Rusiya niyə bunu atmasın? Mən Rusiyada Dünya Azərbaycanları Konqresinin WhatsApp qrupunun üzvüyəm. Orada bəli, çox məsələlər müzakirə olunur. Azərbaycan sevənlər kifayət qədər var. Baxın, bir ermənilər Ara Abramyandı. İndi də Vardanyanı müdafiə eləmək istəyir. Vardanyan kimi bir qatili bunlar Nobel mükafatına təqdim eləmək istəyirlər. Yəni, nədən bu məsələ dünya azərbaycanlıları içərisində necə deyərlər, kütləvi hal almasın? Niyə siz müraciətlər eləməyəsiniz? Kimlər sizə mane olur? Azərbaycanın yəni 1 milyarder böyük bir Ermənistan diasporası əmələ gətirib. Amma 5 milyarder və 3 milyon azərbaycanlı hələ də dağınıq şəkildədir. Bir araya gəlmək problemi yəqin ki, bu ayrı-ayrı şəxslərin özü ilə bağlıdır. Yəni, Azərbaycan diaspora komitəsi gedib onlara demir ki, sən dur günən, sən irəli git günən. Yəni, əgər ümumiyyət lab deyən olsa da belə, bu qədər aləm, bu qədər ziyalı, bu qədər hüquqşünas olan Azərbaycanın qızıl fondu olan Rusiyadakı Azərbaycan diasporası kimlərinsə fikrinə baxmamalıdır. Yəni, bunu həyata keçirməlidir. Yəni, Rusiyada bəli, çox işlər görülür, amma daha çox görülə bilər. Yəni, bunun uman yerdən küsərlər. Ona görə də biz də sizdən xahiş eləyirik ki, bu umu küsləri bir kənara qoyun. Biz bu yolu keçdik. Biz məhz 2020-ci ildə bir araya gəldik və güclü olduq. Bugün də güclüyük, sabah da güclü olacaq. Kimsə bizi parçalaya bilməyəcək, ayıra bilməyəcək. Heç Avropadakılar özlərini yormasınlar, heç yaxaların cırmasınlar. Kimə xidmət edirlər, özləri bilərlər. Amma hər bir qüruru olan hər bir Azərbaycan öz xalqına xidmət eləməlidir, öz dövlətinə xidmət eləməlidir. Yəni, ola bilər iqtidarda kimlərsə özünü pis aparsın. Aparır da, var belələri. Yəni, bu qədər həbslər olur, bu qədər şeylər olur. O demək deyil ki, iqtidarda olanların hamısı idealdir, hamısı imam övladıdır, onların ətəyində namaz qılmaq olar. Xeyr, orada da var, amma onlar cahillikdən bu addım atırlar. Çünki bəziləri yerində olmayan adamlar var ki, bunlar bu addım ata bilərlər, atırlar da. Amma bu demək deyil ki, bütün Azərbaycan belədir. Və mən inanıram ki, Rusiya Federasiyasında diaspora tezliklə toparlanacaq, çox güclü bir diaspora olacaq. Buna inanıram, çünki bizim çox hörmətli alimlərimiz var orada, ziyalılarımız var. Yəni, kriminal aləmi kənarlaşdırmaq lazımdır. Diaspora mani olan bu yəni korporativ maraqlardan uzaq olmaq lazımdır. O korporativ maraqlar ayrı-ayrı adamlara xidmət edir və həmin adamlar Avropada nə işlər görürlərsə, digər
respublikalara da qarışdırmağa çalışırlar və burada bəzi vaxtı çox təəssüf ki, dövlət məmurları da bu və ya digər formada ya təcrübəsizlikdən, ya aldığı tapşırığa uyğun olaraq səhv addımlar atır. Amma bunların çoxu gəncdir. O gəncləri yəni düz yola dəvət eləmək olar və dəvət eləməliyik. Yəni səhvsiz, xətasız insan yoxdur. Heç kəs ideal deyil Allahdan başqa. Yəni, bu mənada səhvlərimiz var. Biz o səhvlərdən nəticə çıxartmalıyıq və mən inanıram ki, Azərbaycan yenə də bunun da ötəsindən gələ biləcək. Biz dünya Azərbaycanlı olaraq daxildəki problemlərimizi həll eləmək qabiliyyətinə də malikik. Beynəlxalq aləmdə olan bizə qarşı hücumların da qabağında dura biləcəyik. O cümlədən istəyir ABŞ-dan olsun, istəyir Fransadan olsun, istəyir onların digər ortaqlarından olsun. Biz geri çəkilməməliyik. Yəni, əgər ABŞ boyda bir dövlət, bir erməni diasporun əlində bu qədər zəlil vəziyyətə düşürsə, burdan çəkinməyə ehtiyac yoxdur. Yəni, onlar öz maraqlarıdır, ABŞ-da əsas iqtisadi maraqlardır. Son 120 ildə bunlar milli təhlükəsizlik pərdəsi altında ancaq özlərinin iqtisadi maraqlarını güdürlər. O da bizə qəribə gəlməməlidir. Yəni, bu kapitalist mövqeyində olan pulun həll elədiyi məsələlərdən biri, pulu necə qazanmaq və başqalarını necə kasıblaşdırmaq lazımdır. Amerika bunu çox gözəl bilir. Yəni, nə demokratiya, nə başqa şey. Bunların heç bir Amerika maraqlarında deyil. Yəni, axırıncı Bidenin seçkilərində göründü ki, ümumiyyətlə Amerikada demokratiya yoxdur. Özlərində demokratiya olmayan bir dövlətin başqalarından demokratiya istəməyə mənəvi haqqı da yoxdur. Amma bir hegemon dövlət əgər bir qotur Ermənistanın əlində əsir yesir olursa, vay o dövlətin hegemonluğunun da halına, vay onun özünün də halına. Yəni, bundan ötürü də o əllərinə xına qoyub, boy-boy kanallara çıxanlara da ayıb olsun, çox ayıb olsun. Utanın, əvvəlla utanmaq yaxşı şeydir, insan utansa yaxşı olar. Azərbaycan dövlətinə, xalqına nə pis olursa və bundan çırtıq çalıb oynayırsınızsa, deməli, sizin mənliyiniz yoxdur da, mən üzr istəyirəm bu fikrimə görə də. Yəni, insanın ən gözəl şeyi yəni, öz xalqını sevməsidir. Öz xalqını sevməyən insan heç kəsi sevə bilməz. Ona görə də onlar həmişə ayaqaltı olurlar. Mən inanmıram ki, öz xoşu ilə ayaqaltı olmaq istəyən çox adam olsun. Bəli, müəyyən bir evdə 4 adam yaşır, amma bir ayaqaltısı olur. Yəni, bu Avropada ola bilər bir 50 dənə, 100 dənə olsun, yəni qərb ölkələrində. Amma onlar da başa düşməlidir ki, ayaqaltı köhnələndə atırlar. Siz artıq köhnəlmisiniz. Yaxşı olar ki, bu, haq yoluna qayıdın, düz yola qayıdın və bu Azərbaycanlıları orada şərləmək, onları hüquq mühafizə orqanlarına vermək, kriminal aləmlə qorxuzmaq, səslərin yazıb aparıb təqdim eləmək, bu sizə yaraşmır. Bu ümumiyyətlə bizim xalqa yaraşmır. O ermənilərin xislətindən doğan bir şeydir. O qanında ermənilik olanlardan incimirəm mən. Çünki bunların gözlərin açandan belə böyüyüblər. Amma türk olanlar əgər belə bir addım atırsa da onun problemidir. Deməli, adam mənəvi cəhətdən şikəstdir. Freydin natamamlıq kompleksinin nümayəndələridir, pasientləridir. Və mən sonda yenə tamaşaçılardan üzr istəyirəm. Ola bilər ki, bəzi məsələlərdə kifayət qədər çılğın mövqeyə keçdim. Amma bilirsiniz ki, şərq xalqları, yəni özləri də çılğın olduğuna görə daha çox o tipdə danışan adamlara reaksiya verirlər, müsbət reaksiya. Və mən inanıram ki, mənim amalımın Azərbaycan dövləti üçün, Azərbaycan xalqı üçün olduğunu anlayacaqlar. Mənim məqsədim Cənab Prezidentin həyata keçirdiyi uğurlu siyasəti olduğu kimi qiymətin verilməsinin tələbidir. Yəni, dünya Azərbaycanlılar da bunu tələb eləyir və biz də ziyalılar olaraq tələb eləyirik ki, adama haqqını vaxtında vermək lazımdır. Yəni, insan hər şeyi vaxtında almalıdır. Ondan sonra onun almasına ehtiyac yoxdur. Sağ olun, gecəniz xeyirə qalsın.